Vladimir Putin Rusiyanın Ukraynadakı müharibəsi ilə bağlı qeyri-qanuni qərb sanksiyalarına cavab olaraq Rusiyanın strateji çəkindirmə qüvvələrini, o cümlədən nüvə potensialına cavabdeh olan bölmələri yüksək hazırlıq vəziyyətinə gətirib. Yeniyavaz.com xəbər verir ki, bu barədə Financial Times məlumat yayıb. Bildirilib ki, bu barədə Putin Rusiyanın müdafiə naziri Sergey Shoigu və baş qərargah rəisi Valeri Gerasimova tapşırıq verib. Qərb ölkələri ölkəmizə qarşı təkcə qeyri-dost iqtisadi addımlar atmır, NATO ölkələrinin liderləri ölkəmizlə bağlı aqressiv bəyanatlar verirlər. Rusiyanın çəkindirmə qüvvələrini xüsusi növbətçi rejimə keçirməyə əmr edirəm Putin deyib. Dünyanın ən böyük təbii qaz şirkəti və Rusiyanın gəlirlərinə görə ən böyük şirkəti olan Qazpromun maliyyə direktoru Sankt-Peterburqda intihar edərək ölü tapılıb. Yeniyavaz.com xəbər verir ki, bu barədə Market Rebellion Twitterdə məlumat yayıb. Qeyd edək ki, 2 gün əvvəl ABŞ Maliyyə Nazirliyi Qazpromda daxil olmaqla Rusiyanın 13 nüfuzlu şirkətinə müəyyən sanksiyalar tətbiq etdiyini açıqlamışdı.